bir vaxt bütün dərdlərimə həmdəm olan, ortaq olan. Öz-özünə başqasının dərdlərinə yana-yana qənim çıxan, öz içində dustaq olan. Ürəyini sistemlərə yem eləyən. Sistemləri ürəyində cəm eləyən. Sən hardasan? Səsin gəlmir. Gör haçandı. Nigaranam. Bir etibar. Səsin gəlmir, üzərimə qəm şütür qatar-qatar. Səsin gəlmir, elə bil ki, taleyimdə nəsə çatmır. Səsin gəlmir, elə bil ki, ürəyimin üsyan səsi çatmır. Heç bir kəsə çatmır. Sən olanda bir başqaydı səsim, ünüm. Sən hardasan, ömrüm günüm. Sən hardasan. Ürəyimdə bir ürəklik yerin qalıb, bircə dənə. Ürəyimdə bircə Allah kərim qalıb, bircə dənəm. Açılacaq sabahlara ümid azdı. Bu azlıqda tükənsəydi, oyanmazdı. Bir gecəlik xəyalını xəyalıma hədəf elə, düşün məni. Düşünməkdən elə bil ki, vücudumu tapdalayır qoşun mənim. Bu ağrını bir həmlədə atmaq asan. Bu ağrını bir həmlədə ağrılara, acılara satmaq asan. Sən hardasan? Sən hardasan? Məni mənim gözlərimdən salan kəsim, sən hardasan? Sən hardasan? İlk nəfəsim, son nəfəsim. Sən hardasan? Ürəyimin titrəməsi rəqəmlərə sığa bilmir. Baxışımı yığa bilmir bu yollardan gözüm mənim. Susa bilmir ürəyimin üsyan səsi. Əsa bilmir vücudumu saxlamağı ayaq üstə. Yıxılıram. Kəsə bilmir öz yaşını söz yağışım, dualarım. Yoruluram, sıxılıram. Yuxumu da bezdirmişəm bu sualla. Çoxunu da bezdirmişəm bu sualla. Sən hardasan? Nəfəsinin istisinə çata bilmir nəfəslərin hənirtisi. Ən gür ocaq. Mən öləndə başdaşıma öz-özünə yazılacaq. Sən hardasan? Sən hardasan?